Axı insan ibadət halında bilinmir. Burada hamımız mələk simasında əyləşmişik zikr eləyən kim, diqqətlə baxan kim. İbadətdə İyyəkə nə'budu və İyyəkə nəstəin. Allah, yalnız sənə ibadət eləyirəm. Köməyim səndəndir, səndən başqa kimisini tanımıram. Amma görək, xəlvətdə də bunu deyirik, demirik. Zahirdə uzun təsbəh ilə zikri deyirsən, vallahi batində yetim haqqını yeyirsən. Bəzilər var elə xəlq gözünə, cəmaat gözünə özünü göstərə bilər. Amma görək, daldada da həqiqətdə o cürdür, yoxsa yox, bir Allahı bilir, bu özü bilir. İnsanın nəfsi həqiqətdə onu torpaqdakı ayaq altında tapdatmağa qadir, qüdrəti çatan bir. Odur ki, Peyğəmbərimiz buyurdu, şeytanın bu gedişlərindəndir. Buyurdu Peyğəmbərimiz ki, İnnə iblisə razıyə minkum bil muhaqqarat. Məlun iblis sizin etdiyiniz günahları gözünüzdə kiçiltməklə o günaha sizə şərait yaradar. Baxın, binaməhrəmə yazırsan, qəsdində deyirsən ki, başqa niyyətlə, fikirlə yazmıram ki, niyyəti buna qoyursan. Amma naməhrəm naməhrəmdir də, fərq eləm. Bir neçə zəruri yer var naməhrəmlə danışmaq. Həkim anındadır, alqı-satqı zamanıdır, dükana girmirsən, satıcı xanımdır, sən sözü deməsin ona, onun sözünə qulaq asıb qiyməti bilməsin, dükandan əl boş çıxarsın da, nəsə almazsan ki. Bir neçə zəruri müstəsna hallar var ki, orada naməhrəmlə danışmaq olar, reybə və tələzzüz qəsdi olmadan. Amma adi danışıqlarda şeytan bizim gözümüzdən, istər danışıq vasitəsilə, istər yazmaq vasitəsilə. O əməli bizim gözümüzdə kiçildir. Dost niyyəti ilə yazıram, xoş bir niyyətlə yazıram, saf niyyətlə yazıram. Bunlar hamısı şeytanın sənin və mənim başıma açdığı, gətirdiyi bir hilələrdir.